Bu gün Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi və Azərbaycan və Ossetiya Federasiyasının təşkilatçılığı ilə İmmeli lider Əldər Əliyevin aradan olmasının 100 illik yubileyinə əsr olunmuş əziz Şuşa beynəlxalq birəsapet yarışına start verildi. 2.2 kateqoriyalı 5 mərhələli yarışda Azərbaycan, Bolqarıstan, Rumıniya və Türkmənistan milli komandaları, həmçinin Türkiyə, Niderland, Qazaxstan, Almaniya, Monqolistan, Misir, Filipin, Belçika, Çin və İtaliya klubları iştirak edirlər. Bu ölkələrdən Qazaxstan və Almaniya 2 klubla təmsil olunur. Ümumi olaraq 14 ölkədən 16 komandanın heyətində 100-ə yaxın idmançı medallar uğrunda mübarizə aparacaqlar. Velotur Bakıdan start götürməklə mərhələlər üzrə ölkəmizin bir çox regionlarını əhatə edəcək. Yarışa Bakı şəhərinin Səbail rayonunda yerləşən Veloparkda start verilib. İlk mərhələdə velosipedçilər 150 kilometr məsafə qət edərək Şamaxı rayonunda finish xəttini keçəcəklər. Daha sonra mükafatlandırma mərasimi baş tutacaq. Ardınca isə yarışın birinci mərhələsi ilə bağlı mətbuat konfransı keçiriləcək. Ləman Ərzadə, Cincib Abdullayev səsdəvə